Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz şagirdlər. Hər birinizi salamlayıram. Deməli, bu gün inşallah sizinlə həm Telegramda, həm WhatsAppda, demək olar ki, bütün sosial şəbəkə hesablarında paylaşdığım yay sınağı nömrə bir izahına baxacaq. İzah etməmişdən qabaq bir neçə şey sizin nəzərinizə çatdırmaq istəyirəm. İlkin olaraq onu deyim ki, 2024-2025 tədris ili. Tədris ili üzrə onlayn hazırlıqlara qeydiyyat artıq başlayıbdır. Həftədə 3 plus 1 dəfə. 1 saat yarım 2 saat olur. 3 plus 1 dəfə nə deməkdir? Yəni həftədə 3 dəfə və ehtiyac yarınlarsa 1 dəfə də əlavə keçirik. Zatən buraxılış qabağı və blok qabağı həftədə 4 hətta 5 dəfə dərsimiz olubdur. Yəni belə. Dərsin keyfiyyətini tam zəmanət verirəm. Valideynlə sıx əlaqə, ayrıca valideyn qrupu yaradılır. Və təbii ki də bizim sınaqsız günümüz olmasın. Sayısız hesabsız sınaqlar işlənilir. Deməli, hal-hazırda aktiv olan qruplar təkmilləşmə, 9-10-11 buraxılış və 11-ci sinif blok imtihanları. Belə, ekrana gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz və onunla nəzərinizi çatdırım ki, zəhmət olmasa kanaldan istifadə edirsinizsə, kanala abunə olub fikirlərinizi bölüşməyi unutmayın. Bu, bizim birinci cəhd üçün imtihanların nəticəsidir. Özünüz görürsünüz ekranda. İnşallah ikinci cəhddə paylaşacağım. Əcdaha 9-larımın nəticəsi və qeyd edeyim ki, hər ikisi qırmızı, yəni fərqlənmə testi alıb 9-da və bu ümumi bal bunların hər ikisinin yığdığı bal eynidir, eyni olubdur, yəni 293.7 və riyaziyyat balları da eynidir, 2 sualla 300 balı, yəni maksimal balı qaçırıblar, o 2 sualda biri riyaziyyatdan olubdur, hesablama səhv edib, bir də o biri fəndən olubdur, yəni bildikləri bir sual olubdur, belə yəni. İndi gəlin keçək sınağın izahına. Bir-bir sınağın izahını deyəcəm sizə, verəcəm. Siz də öz qeydlərinizi götürərsiniz. PDF-in açıqlama bölməsində, rəy bölməsində sabit edəcəm. Telegramda var. Yəqin ki, digər müəllimlər öz hesablarında paylaşıblar. Girib həm işləyə bilərsiniz, həm də sınaqdan istifadə edə bilərsiniz. Deməli, başlayıb birinci sualdan izaha. Bizə deyir ki, aşağıdakılardan hansı ədədin müxtəlif sadə vurukların hansısı ola bilər? Birinci biz baxsaq, ədədin sadə vurukların hansısı 60 ola bilməz. Çünki 60 4 vur 15 kimi yaza bilərsən, 4 mürəkkəbdir. 25 vur 2 kimi yaza bilərsən, 25 mürəkkəbdir. 4 vur 7 kimi yaza bilərsən, 7 vur 7 kimi yaza bilərsən. Bizə müxtəlif dediyinə görə bunu götürmürük. Bir dənə burada qalır 34. 34-də 2 vur 17 kimi yaza bilər. 2 də sadədir, 17 də sadədir. Bir də doğru cavab C variantı. 2-yə baxaq. 2, x və y rəqəmdir. Şərtlərini ödən x-lərin cəmini tapın. Gəlin, y-ə bir-bir qiymətlər verək. Bizə deyir ki, rəqəmdir. Rəqəmdir deyə o zaman mən y-ə 1 versəm, x bərabər də olacaq 14. Gətirə yerinə qoy hesabla. 14 rəqəmdir. Bu şərt hal ödəmir. y-ə 2 versəm, x bərabərdir, olur nə? Deməli, 9 bu hal ödənəcək. Y-ə 3 verməyə ehtiyac yoxdur, zaten onluq kəsir olur. Yəni, onun bölənlərin verəcəm də. 1 verdim, 2 verdim, 5 verəcəm. Y-ə 5 verəndə x olur 6, ödüyür. Rəqəmdir deyil, 1 ilə 9 arası olmalıdır. Y-ə 1, 2, 5, 10 verə bilərəm, onu da verə bilmirəm. Çünki x və y rəqəmdir deyil. Bizə deyil, x-lərin cəmini tapın. X-də 9 ilə 6-dır, cəmi də 15. Doğru cavab D variantı. Maraqlı sual idi. Keçək növbətə 3-cü sualımıza. Aşağıdakı ədədlərdən hansı cüddür? Maraqlı bir sualdır. Deməli, mən cüdü bilmək üçün son rəqəmi bilməliyəm. İndi biz bunların hamısının son rəqəmin tapılma qaydasını deyim ki, bir dənəsini deyəcəm, qalanları eyni qayda ilə gedəcəyik. Baxın, diqqətlə qulaq asın. Deməli, 3-cü suala baxaq. Məsələn, A variantına baxaq. Mən 21 üstü 5-in son rəqəmi bunu zaten 1-dir. Çünki 1-in qüvvəti zaten 1 eləyir. 17-nin kubu. Bunun son rəqəmi 7-yə baxsam kifayət edir. 7 üstü 1, 7-dir. 7 üstü 2, 49-u. 7 üstü 3, sonu eləyir 3. 7 dəfə 9 naxın. Yəni, bunun son rəqəmi 3-dür. Və 15 üstü 0-da 1 eləyir. Deməli, son rəqəmləri mən bir-birinə vurmalıyam. Bunun son rəqəmi 1-dir, vurulsun. Bunun son rəqəmi 3-dür, belə. 1-i də 3-ə vuranı son rəqəmi elə 3 eləyir. Yəni, tək olur, bizə cüddür deyir. Ona görə A variantını atıram. B variantına bu cür gedə bilərik. Gəlin, B variantına baxaq. Deməli,
B variantı. 5 üstü 13-ün zaten son rəqəmi 5-dir. Yəni 5-in qüvvəti 5-dir. 2 üstü 8-in son rəqəmi. Sən 2-nin qüvvətini də tapa bilərsən və yaxud da belə də baxa bilərik. 2 üstü 1 bərabərdir 2. 2-nin kvadratı bərabərdir 4. 2-nin kubu bərabərdir 8. 2 üstü 4 bərabərdir 16. 2 üstü 5 bərabərdir 32. Gördün, son rəqəm artıq 5-cidə əvvələ 2-yə qayıtdı. Deməli, bu 4 dənə demir təkrarlanır. Üstü əgər mürəkkəb daha böyədə dolarsa, 20, 30, 40 və s. bu cür eləyə bilərsən. Deməli, vuruqların yazın. Görürüm ki, bu 4 dənə, elə ola bilər ki, 2 dəfədən bir təkrarlanır. Bu 4 dəfədən bir təkrarlandığına görə, qüvvətin bölürəm 4-də 1, daha doğrusu 8 bölüm 4-də 2, 8. Qalıq 0 alınarsa son rəqəmini götürürsən. Yəni, bu götürürsən. 2 üstü 4, 16. Yəni, bunun son rəqəmi 6-dır. Son rəqəmi 6-dır və bunların da son rəqəmi 6, 5, 11, yəni bunun da son rəqəmi 1-dir. 1 də tək ədəd olduğuna görə bizə cütdü bu da ödəmir. Bunu da eyni qayda ilə tapa bilərsən, bu da ödəməyəcək. Bunu da eyni qayda ilə tapa bilərik. Bir Y variantını yoxlayıq. Yəni, ümumi qaydanı dedim sizə, son rəqəmin tapılma qaydasını. Y variantına baxaq. 521-in son rəqəmi zaten 5-dir, bunu bayaq da dedim qaydasını. 315-ə baxaq. Yenə eyni qayda ilə. 15-i 3-ün sadə qüvvətini tapırım. 3 üstü 1, 3. 3-ün kvadratı 9. 3-ün kubu 27. 3 üstü 4, 81. 3 üstü 5, 243. Görürsən, bax, son rəqəmi 3-dür, əvvələ qayıtdı. Deməli, bu dövrü 4-dür, artıq 5-ci də əvvələ qayıtdı. O zaman qüvvətini bölürəm 4-də. 3 dəfə 4-ün 12, qalır 3 və 3-ün üst qüvvəti, 3-ün kubu, yəni 27-dir. Son rəqəmi 7-dir. Yəni, bu son rəqəmi 5-dir, bu son rəqəmi 7-dir. İndi deyəsiniz ki, 5-dən 7-də çıxmaq olmur. Nətər, məsələn, tutaq ki, 215-dən sən 87 nətər çıxırsan, 1-in verirsən 15-dən 7, 8. Bu da eyni qayda ilə, 1-in verirsən 15-dən 7, 8. Yəni, sonun cüt oldu. Doğru cavab Y variantı. Yəni, təbii ki, sonu 2, 4, 6, 8 isə bizə cüt deyə bilərik. Keçə növbəti suala. 4-cü suala baxaq. 72 ədədini müsbət tam bölənlərin cəmi, natural bölənlərin cəmi deməkdir. Natural bölənlərin cəmi qaydasını indi deyəcəm, çoxumuz bəlkə də bilmirsiniz. Bilənlər üçün də təkrar olar. 72-ni birinci ayırıram sadə vuruqlarına. Biz bilirik ki, 72-ni 8 vur 9 kimi yaza bilərəm. 8, 2-nin kubudur, 9, 3-ün kvadratıdır. Deməli, bunun müsbət tam bölənlərini, bəlkə də çoxunuz fikirləşmişsiniz, burada müsbət tam bölənlərinin sayını soruşur. Xeyr, müsbət tam bölənlərinin cəmidir. Bunu necə tapırıq? Deməli, düsturumuz belədir, gəlin misalı tətbiq edək. Tutaq ki, say olsun, cəm olsun, hər hansı bir S hərfinə işarə edək. S bərabərdir. 2-nin kubun qüvvətin olduğu kimi yazıram. Qüvvətin üzərinə 1 gəlirəm. Ümumidən 1 çıxıram və aşağıda da bu nədirsə, bu ifadə nədirsə, ondan 1 çıxırıq. Yəni, 2 çıx, 1 vurulsun. Yenə də eyni qayda ilə. 3-ün kvadratın üzərinə 1 gəlirəm, 1 çıxıram. Aşağıda da 3 çıxılsın, 1. Gəlin bunu hesablayaq. Deməli, aşağı zaten 1 eləyir. Yuxarı 2 üstü 4, 16, 1, 15. Vurulsun 3-ün, deməli, yuxarı edir 3-ün kubu 27, 1, 26, bölünsün 2. Bu da bərabərdir 15 vurulsun 13. Bu da bərabərdir, deməli, 195-ə. Doğru cavab A variantı. Müsbət tam bölənlərin cəmi bu qayda ilə yaza bilər. Məsələn, burada olsaydı ki, məsələn, tutaq ki, vurulsun. Yəni, 5 üstü 4. O zaman bu həmən onu belə sonsuz şəkildə davam edə bilərik. Belə. 5-ci suala baxaq. 5-ci sual çox gözəl bir sualdır, maraqlı bir sualdır. Ümumiyyətlə, bu sınaq yay sınağı adı altında hazırladığım sınaqların və mən sınaqların hamısı maraqlı olur. Yay sınağı adı altında paylaşdığım sınaqlarda daha, belə deyim, gözəl suallar olacaq. Gəlin, belə deyək. Bunun sağ tərəfini mən açıq şəkildə yazım, toplayım. Və 0 tam dövrdə 4 və 4-lər təkrarlanır. Diqqətlə qulağa asaq. 4-lər təkrarlanır. 0 tam, 0A təkrarlanacaq. 0A, 0A, 0 və
Sıfır tam AB təkrarlanacaq. AB, A, B, A. Belə. Və bunu mən cəmləyəndə, bu çox gözəl bir yolan deyəcəm sizə. Bunu mən cəmləyəndə bir bunu almışam. Yəni, 0 tam 69-lar təkrarlanacaq. 69, 69, 60. Orada aydın şəkildə artıq görsənir. 4-ün üstünə 2 gələndə 6 eləyir. A 2-dir. Deməli, bunun yerini 2 durub. 4-ün üstünə 2, 6. B-də deməli, 3 imiş ki, üstünə gələndə 9 eləyir. Və sonra, A və B rəqəmlərinin hasilini tapın. A və B 3, 2, hasili də 6. Belə bir maraqlı və gözəl bir sual. Və sadə bir izah. Keçək 6-cı sualın izahına. Baxın, 6-cı sual tipləri adətən, gəl misal köçürüm, 72-də 68, üstə gələk, 73-də 142, üstə gələk, 71-də 209. 71-də 209. Bunu sənə deyir ki, A-dır. Və 72-də və 72-də ardıcı yazaq ki, orada son görən 72-də 1 plus deməli 73-də 1 üstə gələk 71-də 1. Sənə bunu istəyir. Buna da 1 özümüzdən x deyək və biz x-i tapacaq. Bunu da unutmayaq. X-i tapacaq. İndi, baxın, bu tip misalların qanun uyğunluğu burada nədir? Sən bunu nəyəsə vuruq toplayanda və yaxud da nəyəsə vuruq çıxanda natural tam ədəd alınmalıdır da, belə deyək, loğru dildə desək. Gəlin, deməli, 4,72. Aha, gəlin bunu vuraq 4-ə. Bunu 4-ə vuranda olacaq 72-də 4, plus 73-də 4. Plus 71-də 4 bərabərdir 4 edir. Və bunları bununla bunu tərəf-tərəfə toplayacağım. Tərəf-tərəfə toplayanda olur 72-də 72 plus 73-də 146 146 plus 71-də 213 belə. Bərabərdir. A üstə gələk 4 x. 72-də 72-nin yerinə 1 yazacağım. Plus 173-də 146-nı 73-ə böləndə düşür 2. Plus 213-ü 71-ə böləndə düşür 3. Bərabərdir. A üstə gələk 4 x. Mən x-i tapıram. Bunu unutmayaq. 3, 2, 5, 5-in üstündə 1, 6. Olacaq deməli 6 çıxılsın A bərabərdir 4 x. Buradan da x bərabərdir 6 minus a bölünsün 4. Doğru cavab C variantı. Belə bir maraqlı sual idi. Keçək növbəti suala, 7-ci suala. Keçək 7-ci sualın izahına. Deməli, 7-ci suala baxaq. 7-ci sual da sizin əslində sizə tanış olan bir suallardandır. Ha, fikir verin, belə bir sualdır. Baxın, 5, 7-ci sual. Üstə gələk, x bölünsün, 5, üstə gələk, x bölünsün, 5, üstə gələk. Belə bu gedir sonsuz. Buna bir 9 deymişəm. Bu fikir verin, ümumi ifadəyə bir 9 deymişəmsə, ümumi ifadə ilə bu ifadənin heç bir fərqi yoxdur. Bu da ümumi ifadə. Demək, bu da 9 olacaq. Yəni, 5 üstə gələnsin, x bölünsün, 9 bərabərdir 9-a. Və salam, x bölünsün 9 bərabərdir 4-ə, x də bərabərdir 36-ya. Doğru cavab B variantı. Keçək 8-ci suala. Tənliyinin həlli x1 və x2-dir. x1 plus x2 24 olarsa, A parametrinin qiymətini tapın. Aha, baxaq. Deməli, biz normalda, əslində bunu siz fikirləşirsiniz ki, bir dəfə 5-ə, bir dəfə mənfi 5-ə bərabər edim. Amma mən elə edəməyəcəm. Necə edəcəm? Elə yolla edəcəm ki, orada sən köklərin cəmini elə görəcəksən, misalda bir də daha toplamağa ehtiyac olmayacaq. Hər tərəfi kvadrata yüksəldirəm. Birincinin kvadratı, birincinin ikincinin hasilinin ikimisi, bir də ikincinin kvadratı, 4-ə kvadratı və 5-i də atıram sola, çıx 5. Artıq mən burada tənliyin x1, x2 köklər isə köklər cəminə 4-ə deyə bilərəm. Mən də kökləri cəmini 24 veribdir da mənə. 24 bərabərdir 4-ə,
A da bərabər deyir 6-ya. Və sonra A parametrini soruşurdu məndən D variantı. 6. Belə. Keçirəm 9-cu suala. Deməli, gəlin birinci biz belə eləyəm. Modulikə çıxsın. Mənfinin modulu özünü müsbətə çevirir deyə. Buna da modulikə yazıram. Çıxılsın. Mənfi 2-nin modulu müsbət eləyir. Artıq bundan sonra mən sadələşdirə bilərim. Elə bu 0-dır da. Və sonra C variantı. Məsə burada şərtə ehtiyac olmadı. 2 dənə modul x-dən 2 dənə modul x-ə çıxanda elə 0 eləyir da. Lap istəyirsən bu xoşuma gəlmir, sadələşdirək. X mənfidir, bu olacaq mənfi 2-z, çıx 2-z. X mənfisə qabağa mənfi çıxır, plus 2-2-z, bu da 0. Yəni, elə də 0, belə də 0, heç bir fərqi yoxdur. 10-cu suala baxaq. Deməli, 10-cu sualda bizə nə deyir? Bax, fikir versən, x minus 5y, üstə gələk 8, bərabərdir, modulda 3y, çıx 6. Bu modulların hər ikisi müsbət ədədlərdir. Bu da müsbətdir, bu da müsbətdir. Bunun qabağındakı mənfi müsbəti mənfiyə çevirir də. Ona görə müsbət mənfiyə bərabər olmadığına görə, burada bir dənə vəziyyət var, o da hər ikisi 0 olmalıdır ki, mənfini itirsin. Bərabərdir 0, bir də 3y minus 6 bərabərdir 0-a. Buradan y-i 2 alıram, gətirib yuxarıda yerinə yazsam. Deməli, 2 çıxılsın 10, üstə gələk 8, bərabərdir 0-a. Buradan da x bərabərdir 2-yə. Bizə də x plus y-i istədiyinə görə, x plus y də bərabərdir 4-ə. Doğru cavab B variantı. Keçək 11-ci sualın izahına. Maraqlı suallardır, həqiqətən. Diqqət edin, qeydlərinizi götürün, sizə lazım ola biləcək suallardır. Deməli, modulda x bərabərdir mənfi x-dir və y kvadratı da kiçikdir y şərti mənə verib. Modul x mənfi x-ə bərabərdir, mənfi x böyük bərabərdir 0, x də kiçik bərabər 0. Və y kvadratı, ədədin kvadratı özündən kiçikdirsə, y 0-dan 1-in arasında yerləşir. Kvadratı özündən kiçikdirsə, təbii ki, 0-dan 1-in arasında yerləşir. Bu qaydanı yaddan çıxartmaya bilərsiniz. Aha. İndi x-i də qiymətləndirdi, y-i də qiymətləndirdi, y 0-dan 1-in arası. İndi gəlin sadələşdirək. Birinci bizdə deməli modulda x minus y-dir. Çıxılsın, x kvadratından modulda çıxır, y kvadratından modulda çıxır, üstə gəlinsin 3 modul x. X mənfi ədəddir, y-də 0-dan, 0-dan kiçikdir, məsələn, mənfi 1. Çıxılsın, y-də müsbət ədəddir. Təbii ki, birinci modul müsbət, mənfi kimi sadələşəcək. Y minus 2. X mənfidir, mənfi kimi sadələşəcək. Y müsbətdir, 0-dan 1-in arasında olduğu kimi sadələşəcək. X mənfidir, mənfi kimi sadələşəcək. Y-lər gedir, X-lər gedir, qalır mənfi 3x. Doğru cavab C variantı. 12-ci suala baxaq. Rənglənmiş hissəni istəyir bizdən. Rənglənmiş hissi A-da da var, B-də də var, C-də də var. Deməli, A-la C-ni birləşdirib B-lə kəsişdirsəm, həmin rənglənmiş hissəni alıram. Yəni, A birləşir C və B-lə kəsişir A variantı. Sonra keçirəm 13-ə. 13-cü sualda, deyir ki, paraleldirsə, o zaman bunların cəmi bizə nəyi verir? Nəyi verir? 180-ı verir. 140 üstə gələk 2, üstə gələk 3x bərabərdir 180. 4x bərabərdir 40-a, x də bərabərdir 10-a. Bizdən zaten x istəyir. 13-də doğru cavab B variantı. 14. Kök altında 72-ni mən bu cür yaza bilərəm. 8 vur 9 kimi. Çıxılsın, 2 vurulsun. 8 yaza bilərəm 4 vur 2 kimi. Üstə gələk 3 kök alata 50-ni yaza bilərəm 25 vur 2 kimi. Deməli, 8 vur 9 kimi yazmayaq da bunu. Gəl belə yazaq. 36 vur olsun 2 kimi yazaq ki, birindən tam kök çıxsın. Bu eləyir 6 kök 2 çıxılsın. 4-dən çıxır 2 və qabaqdakı 2-yə vurulur. Bu da eləyir 4 kök altında 2. Üstə gələk 25-dən 5 çıxıb qabaqdakı 3-ə vurulur. 15 kök altında 2. 6 kök 2-dən 4 kök 2 çıxanda 2 kök 2. Üstünə də 15 kök 2 gələndə 17 kök 2. 14-də doğru cavab D variantı. 15. Düsturdur. A kvadrat üstə gəl B kvadratının düsturudur. A plus B-nin çöldən kvadratı. Çıx 2AB kimi yaza bilirsin.
A plus B 4'dür. 4'ün kvadratı çıxılsın 2 vurulsun 7. 16 minus 14 bərabərdir 2. Doğru cavab A variantı. 16-cı suala baxaq. Deməli, 16-cı sualda 1-1 kvadratını tapıb yerinə qoyan şəxslər var. Buradan həmin şəxsləri salamlayıram. Yəni, kvadrata yüksəlif kök alanlar var kalkulyatorun köməyi. Ancaq təbii ki, bunun belə yolu yoxdur. Daha doğrusu, belə yolu var. Amma daha sadə yolu da var. Və sadə yoluna necə yaza bilərik? Diqqətlə qulaq asaq. Deməli, mən 33-ü yazacam. 3 vurulsun, belə yazaq da, qüvvətin xassəsinə görə 3-ün kvadratı vur 11-in kvadratı. Həqiqətən də bunu mən sadələşdirsəm, elə bunu almış oluram. 3-ün kvadratı vur 11-in kvadratı. Üstə gəlinsin, 4-ün kvadratı vurulsun 11-in kvadratı. Üstə gəlinsin, 11-in kvadratı vurulsun 13-ün kvadratı. Bu belə. İndi mən ortaq vurub çıxarıram hər birindən. Təbii ki, 11-in kvadratı 11-in kvadratı çıxardığında qarşı olur 3-ün kvadratı plus 4-ün kvadratı plus 13-ün kvadratı. 11-in kvadratından zaten kök 11 çıxır. Bunu saxladım. Sonra bizə burada nə lazımdır? 3-ün kvadratı 9, 4-ün kvadratı 16, 13-ün kvadratı 169. Bərabərdir. 11 kök altında 25, 169 ilə də 25 nə eləyir? 169, 25, 4. Deməli, 9, 14, 1 yadda 6, 7, 8, 1 də yadda 9. Burada 11 vur 13 yox, 11 vur 12-nin kvadratı olmalıdır. Burada da 12-nin kvadratıdır. Bu da eləyir deməli 144. 144-dən də 25, 169. 169 kökün altında qalır. Bu da bərabərdir. 11 vurulsun 13, bu da bərabərdir 143. Deməli, doğru cavab nə oldu? 143. Belə. Yəni, bunu sən parçalayırsan, indi deyəsiz ki, mənim elə yazırsan, görmürük. Telefonu düzünə yox, elinə tutun əlinizdə, uzunla formasında da belə deyim. Ekran çevirin, tam rahatlıqla suallar görünəcək, əgər telefonda baxan şəxslər varsa. Yəni, bunu mən neyin edim? Ayrıca qüvvətlər kimi yazdım, vuruqları ayırmaqla kökünü tapdım. Və sizlə, çox sadə şəkildə. 17. 17 yoxşar sual düşmüşdü son blok imdanında. Və fikir verin, bu tip bu sualı bəzi necə işləyim mən? Baxın, deməli, burada mən nə görürəm? Nə görürəm? Baxın, 4-cü dərəcədən 4-cü dərəcədən. X minus 4, 4 minus 8. Yəni, cüt dərəcədən kök mənfi olmaz. Bunu ödəyən 4-dən müsbət sonsuzluqadır. Bunu da ödəyən mənfi sonsuzluqdan 4-ədir. Yəni, bunların ikisinin kəsişməsinə, yəni, bunların ikisini ödəyim, bir dənə 4 var. Və salam. 4-ü gətirək qoyaq yerinə. A bərabərdir. Aşağıda 4-ü yerinə qoyanda kök altında 9. Üstə gəlinsin 4 çıx 5. Yuxarıda 4-ü yerinə qoyanda 8. Bu tərəflər də təbii ki 0 eləyir. 8-i 2 kök 2 kimi yaza bilərəm. 9-dan 3 çıxır. Bu da 2. 8-i 3-cü dərəcədən 2 çıxır. 3-cü dərəcədən 2 çıxır. 2-in 2-yə böləndə 1. Nəsə salam, 2 bölünsün, 2 bərabərdir 1. Belə bir sual. 18-ə baxaq. Deməli, bu eyni dərəcədədir deyə bunların hamısını bir kökün altında yaza bilərəm. Kök altında 6 çıxılsın kök 3. Kök altında 6 üstə gələk kök 3. Hələ ki, bunu yazaq. Vur kök 3. A çıx B, A plus B. Birincinin kvadratı, kök altında 6-ın kvadratı 6. Kök 3-ün kvadratı 3. Vurulsun kök 3. Kök altı altdan kök 3-ü çıxandı. Elə kök 3 qalır. Kök 3 vurulsun kök 3. Bu da bərabərdir. Kök 9. Bu da bərabərdir 3-ə. 3. Doğru cavabdır. 19. Deməli, 19-un sualda nə eləyəcəm? Yuxarının hər bir həddən aşağı böləyək. A üstü 6-nı A üstü 4-ə bölürəm. Nə düşür? Düşür A kvadratı. A-nın kvadratı üstə gəlir. A kvadratını A üstü 4-ə böləndə 1 bölə A kvadratı düşür. Bu qolsun burada hələ ki. Deməli, bir dəqiqə.
Bu qalsın burada. İndi gəlin bunun hər tərəfin kvadratı yüksəldi. Birincinin kvadratı. Birinci vurulsun, ikinci vurulsun 2 misli. Üstə gələk. İkincinin kvadratı bərabərdir 25-ə. Deməli, bununla bu gedir. Qalır A kvadratı, üstə gəlinsin 1 bölü A kvadratı. Burada 2 qalır. 2-ni də sağa atanda 25-dən 2-ni çıxıram 23. Zatən bizdən də elə soruşduğu budur. Doğru cavab 23. 20-yə baxaq. Deməli, 20-ci sualda bizə nə deyir? Hani 20-ci sual? Gəlin, bunu sadələşdirək. Yuxarı olduğu kimi saxlayıram. A kvadratı üstə gəlinsin, A üstə gəlinsin 1. Aşağını kuba görə açıram. A çıx 1. Birincinin kvadratı, birinci ilə ikincinin hasılı, ikincinin kvadratı. Plus. AB-ni çıxarım 3 ölə. AB-ni 3 ölə çıxartsan, qalır nə? Qalır B minus A. B çıxılsın A. Aşağıda da müxtəsər tətbiq edəsən, B çıxar, B plus A. Fikir verin. Vurulsun, deməli A plus B ilə də işim yoxdur. Necə bunları ixtisar edir? Bununla bu gelir. Bununla da bu gelir. Bununla da bu gelir. Qalanları yazaq. 1 bölünsün A çıx 1. 1 bölünsün A çıx 1. Üstə gəlinsin A, B. A 2-dir. Yerinə qoysam, elə bu 1 eləyir. 1 plus 3 dəfədə 2-nin 6 bərabərdir 7-də. Doğru cavab 7-dir. 21-ci suala baxaq. Çox gözəl, çox maraqlı bir sualdır. Çoxunuzun bəlkə də əziyyət çəkdiyi bir sualdır. Burada bir dənə mən bir şey edəcəm. A kvadratı çıxılsın 2A. 1 əlavə edib çıxacam. Olacaq A çıxılsın 1-in kvadratı çıx 1. Vəssalam, bununla da məsələ bitdi. A nədir? 2001. 2001 çıxılsın 1-in çöldən kvadratı çıxılsın 1. 2000-in kvadratı çıxılsın 1. 2000-in kvadratı, 2-in kvadratı 4. Yanında da 6 dənə 0. 3, 3. Çıx 1. Bu da bərabərdir. Bunu da yaza bilərəm. 4 vurulsun 10 üstü 6. Çıx 1. Elə bir maraqlı və gözəl bir sual. 22-ci sual baxaq. 22-ci sual oxşar səhvələmən ötürü keçən eləyirdi. Buraxılışda düşmüşdü. Haradasa mənim qabağıma çıxır. Çıxıbmışdı. Gəlin belə eləyək. A bölünsün B, C bölünsün D, Y bölünsün F. Gəlin bu A-ya hamısını. A bərabərdir, C bərabərdir, Y bərabərdir, 24 deyirəm. 24-ü nə inirəm ki? A bərabərdir, C bərabərdir, Y bərabərdir, 12 olsun. B bərabərdir, D bərabərdir, F bərabərdir, 1 olsun. Ən kiçiyini götürəcəm. Gətirək, qoyaq yerinə. 2A, 24, çıxılsın C. 12, üstə gəlinsin 3Y, 36. Aşağıda B-ni yenə 1 qoysam, hamısı yenə 1 qoysam. 6 minus 3 üstə gəlir 9. Bərabərdir. Yuxarı eləyir 48, aşağıda eləyir 6. 48-i 6-ya böləndə, dəqiqə nəsə səhv eləmədik ki, 6 çıxılsın 3, yox, 6 çıxılsın 3, 12 eləyir bu. 48-i 12-yə böləndə 4 doğru cavab. Belə. 23-cü suala baxıq. D1 deyir ki, paraleldir. 80 desə, bura 50-lər qalır. Çünki bununla bunun cəmi bizə 180-ı verməlidir. Daxil bir tərəflidir. 80 50 desə, burada 130-dur. Çünki 3 bucaq məsələsi, 3 bucaq var burada. 3 bucağın bir xarici bucağı, qonşu olmayan iki daxilin cəmidir. 130 doğru cavabdır. 24-ə baxaq. Və tam bucaq neçə dərəcədir? Tam bucaq 360 olduğuna görə. Bununla onun cəmənə verir 260-ı. Deməli, burada qalır 100 dərəcə. Əslan, tam 360 olmalıdır. Məndən də zaten onu istəyir. 25-ə baxaq. Mənfi 1, mənfi qabaqda. Mənfi 1 üstü tək dərəcədə mənfi 1 eləyir. Çıx 1, çıx tək dərəcədə mənfi 1 eləyir. Ona görə üstə gələk 1. 1, 3 üstü mənfi 1-də 1 bölü 3. Bu da bərabərdir. Mənfi, mənfi 1-lər gedir. Mənfi 1, 1-dən 3-də 1 çıxandı, 3-də 2. Mənfilər də gedir, 1 3-də 2-yə böləndə 2-də 3. Bu da bərabəri 1 onda 5. Elə. Uğurlar hər birinizə. İnşallah növbəti izahlarda görüşək. Və qeyd edeyim ki, sonunda cavabları da var. Yəni, mənim sınağımda mütləq şəkildə təbii ki, cavab olmalıdır. Sağ olun, sağlıqla qalın, özünüzü qoruyun. İnşallah növbəti tədris edəndə
Hər birinizə uğurlar arzulayıram. Salamat qalın.